Ünsiyyət lazım. Xalqın da ünsiyyəti kimə verirlər? Musa Uğurda. Deyirlər, nə olar ki, deyir, gedin arvadlarınıza pul verilir, 77% deyir, qarşılığı ödənməyən işin qadınlar gelir, kişilər olan pulunu versin, ərləri pul ödənir. Millət vəkili Musa Quliyev parlamentdə kişi ev işlərinə görə həyat yoldaşına pul ödəməlidir təklifindən sonra zarafat etdiyini deyib. Millət vəkilinin bu sözlərinə Kanal 13-ə müsahibəsi zamanı münasibət bildirən Tural Abbaslı sərt təpki göstərib. Partiya başqanı parlamentin zarafat yerinin olmadığını, millət vəkilinin belə zarafatları gedib öz ətrafı ilə etməsini deyib. İkincisi də ki, söz sual verir ki, bu nədir? Bir kişilər qorxmasın, mən zarafatla deyibim onu. Arkadaş zarafat eləməsin ki, evinde işin deyilə, git kurğunda elə, git nə bilim indi bağında elə, sinif yoldaşlarından elə, qrup yoldaşlarından elə, pensiya dostlarından elə, kim parlamentsiniz zarafat yeyir. Bu adam komitə rəhbəridir, sosial iqtisadiyyat komissiyasının komitəsinin rəhbəridir. Hansı ki bu yetim yüsürə gün ağlamalı olan adamdır. Təqaüdlərdən, pensiyalardan, muavinətlərdən, əlillik dərəcələrindən danışmalı, uşaq pulundan danışmalı olanlar bir zarafat eləyir. Yumor yesinlər. Düzdür. Ne deyim bu adam indi yani bunlar biz arada mən də kardeş git başını sallaşaq iş bir gör. Səndən deyil kimi o şit zarafatlarını istəmir. Sən zarafata bax. Zarafata bax. Adil Əcəli də arada belə zarafat edir. Xatirizdir. Müəllimlə getsin bənnalıq eləsin. Gəlin mən də bir zarafat edeyim də. Bizim bu deputatlar da getsin məsəl üçün deyək də parlamentdən sonra boyun saxlasın, çobanlıq eləsinlər. Bəlkə bir çoxu da elə doğrudan o peşəyə aşıq olacaqlar. Çünki özlərini orada tapacaqlar. Və mən sizə əmin eləyəm. Bugün özünə deputat deyənlərin çoxunun qabağına 5-10 qoyun qoyun. Çobanlıq yüksəksən, peyğəmbərlərin peşəsi oldu. Çobanlığı da belə tutuyor. Yəni, nə işiniz var orada oturmuşsunuz? Siz nə bilirsiniz? Bak, parlamentin tərkibini gəlin bir gəlin arz edək görək.